hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Dünya ölkələrində 1 may günü qeyd edilir. BMT Şimali Koreyanın nüvə obyektinin bağlanmasını monitorinqə edə bilər. Trump idxal tariflərinin tətbiqini daha bir ay uzadıb. Filippin də daxil olmaqla dünya ölkələrində zəhmətkeşlər və fəallar mitinqlər və yürüşlər keçirərək 1 may gününü qeyd edib. Paytaxt Manila'dakı Malakananak sarayı qarşısında toplaşan minlərlə Filippinli prezident Rodrigo Duterte-nin verdiyi vədlərə əməl etməməsinə etiraz edib. Prezident seçki qabağı kampaniyası zamanı qısa müddətli işə qəbul etmələrə son qoyacağını vəd etmişdi. Etirazçılar həmçinin hökumətin aşağı əmək haqqı, işsizlik və həmkarlar ittifaqlarının təzyiqlərlə bağlı məsələlərin həll edilməsini tələb edib. Beynəlxalq Zəhmətkeşlər günü olan 1 may bayramı İndoneziya paytaxtı Jakarta, Kamboca və Hong Kongda da qeyd edilib. Cənubi Koreya prezidenti BMT-nin Şimali Koreyanın Punjieri nüvə sınağı obyektini bağlamasını monitoring etməyə kömək etməsini istəyib. Şimali Koreya lideri Kim Jong-un may ayının sonuna dək sınaq obyektini bağlayacağını vəd edib. Cənubi Koreya rəsmiləri deyib ki, Kim Seul və ABŞ-dan mütəxəssislər və müxbirləri obyektin bağlanmasını müşahidə etmək üçün dəvət etməyə planlaşdırır. Bunun sözcüsü Kim Eui Keom çərşənbə axşamı müxbirlərə bildirib ki, Prezident Moon BMT-nin baş katibi Antonio Guterres-lə telefon danışıqlarında BMT-nin obyektin bağlanmasının monitoring edilməsinə yardım edəcəyini ümidini ifadə edib və Guterres buna pozitiv cavab verib. Guterres deyib ki, bunu BMT Təhlükəsizlik Şurası təsdiqləməlidir, amma o, Koreya yarımadasında sülhə nail olunmasına kömək etmək istədiyini əlavə edib. Guterres həmçinin silahlara nəzarətə cavabdeh olan BMT rəsmilərinin Cənubi Koreya ilə əməkdaşlıq etməsi haqda göstəriş verəcəyini deyib, deyə Kim Eui Keom bildirib. Obyektin bağlanması Moon'la Kim arasında keçirilən zirvə görüşündən və Kimlə ABŞ prezidenti arasında planlaşdırılan danışıqlardan əvvəl göstərilən diplomatik səylərin bir hissəsidir. Trump bazar ertəsi müxbirlərə deyib ki, Şimali Koreya lideri ilə demilitarizasiya zonasında görüşmək maraqlı olacaq. Bundan bir neçə saat əvvəl isə Trump Twitter-də Kimlə iki ölkə arasında sərhəddə yerləşən sülh evi və ya azadlıq evi adlanan yerdə görüşmək istədiyini yazıb. Prezident Milli Təhlükəsizlik Məsələləri üzrə yeni müşaviri John Bolton'a ABŞ-ın heç zaman Şimali Koreyanın nüvə silahlarına son qoyması və dünyada sülh və təhlükəsizliyə nail olunmasına bu qədər yaxın olmadığını dediyini bildirib. Dünyaya baxış web xəbər bülteni izləyirsiniz. Prezident Donald Trump Avropa Birliyi, Kanada və Meksikadan gələn alüminium və polad idxalına qoyulacaq yeni tarif razılaşmasının hazırlanmasına əlavə vaxt vermək üçün tarif tətbiqini daha bir ay uzadıb. Tariflərin tətbiq olunduğu Çin, Yaponiya və Rusiya kimi müvəqqəti istisna sayılan ölkələrə ayrılan vaxt isə çərşənbə axşamı sona çatıb. Ticarət müzakirələri ilə əlaqədar ABŞ-ın Maliyyə Naziri və digər yüksək rütbəli rəsmilər bu həftə Çinə səfər edəcək. Donald Trump mart ayında Çin, Rusiya və Yaponiyadan idxal edilən polada 25%, alüminiuma isə 10%-lik rüsum əlavə etmişdi. Qərardan sonra digər ixracatçılar bunun ədalətsiz rəqabət olduğunu bildirmişdi. Kanadanın baş naziri Justin Trudeau bazar ertəsi günü qeyd edib ki, Kanadanın polad və alüminium məhsullarına tarif tətbiq edilməsi ABŞ və Kanada sənayelərinin ciddi iflasına səbəb ola bilər. Alman kansleri Angela Merkel isə xəbərdarlıq edib ki, əgər ABŞ Avropa Birliyini daim olaraq tariflərdən azad etməsə, bu ticarət müharibəsinə gətirib çıxara bilər. Eyni zamanda isə Ağ Ev bazar ertəsi açıqlama yayıb ki, Cənubi Koreyanın tariflərdən bir dəfəlik istisna olunması ilə bağlı yekun razılıq əldə olunub. Argentina, Avstraliya və Braziliya ilə tarif razılaşmasının şərtləri ilə bağlı danışıqlar davam edir. Meksika boyu səyahət etdikdən sonra Amerikada sığınacaq tapmaq istəyən 200-ə yaxın miqrantın qarşısı alınıb. Meksika boyu səyahət etdikdən sonra Amerikada sığınacaq tapmaq istəyən 200-ə yaxın miqrantın qarşısı alınıb. Donald Trump'ın diqqətlə izlədiyi miqrantlar üçün keçid məntəqəsində kifayət qədər yer olmayıb. ABŞ prezidenti miqrant karvanını dayandıracağına and içib. Nazirlər kabineti buna tezliklə cavab veriləcəyini bildirib. Təqribən 50-yə yaxın miqranta məntəqədən keçidə icazə verilib. Onlar körpünü keçərək ABŞ-ın yoxlama məntəqəsində dayandırılıblar. Miqrantlara Meksika əraziləri kənarında gözləməyə icazə verilib. Digər 50 nəfər Meksika ətrafındakı Tijuana'da düşərgə salıb. Onlar
onlara Amerikanın yoxlanış məntəqəsinə yaxınlaşmağa belə icazə verilmir. Sığınacaq sorağında olanlar məktəb avtobuslarında polisin müşayiəti ilə ölkə boyu səyahət edib. Honduras himni söyləyən mühacirlərə San Diego-dan bayraqlarla dəstək verilib. Miqrant karvanı ABŞ sərhədindən bir neçə yüz kilometr uzaqlıqda olsa da, Prezident Donald Trump ABŞ ordusunu sərhədi qorumağa çağırıb. Prezident mühacirətlə bağlı tonunu daha da sərtləşdirərək deyib ki, Meksika ilə sərhəddə vəd edilən divar inşa olunana və müvafiq şəkildə təhlükəsizlik təmin edilənə qədər qeyri-qanuni mühacirlərin qarşısını almaq məqsədi ilə sərhəddə ABŞ hərbi qüvvələrinin yerləşdirilməsini istəyir. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.